Bir neçə gün bundan öncə bir paylaşım etdim. Əri olmayan arvad. Başqalarının ərvin davasını edirsən. Yəni ərin yoxdur, amma hansı ərdən danışırsan? Əslində mən arvadları yazmalı idim orada, müğənni arvadlar. Yəni bəziləri, bəziləri. Amma müğənni arvad yazdım. 10, 11, bəlkə də 12 nəfər qadın, müğənni qadın mənə telefon açdı ki, sən mənə deyirsən, bu dedi, yox, sən mənə deyirsən, o dedi, deyirəm, o qədər bu sözü özünə götürənlər oldu ki, nə dedim, yəni ərin yoxdur, başqasının ərini gətirmisən, mənim ərimdir, dünyaya ondan uşaq gətirmisən, indi başqalarıyla, biləndə ki, o kişiyə kimsə yazır, axı digər müğənnilər də o kişini axtarır, tapır, telefonuna zəng vurur. Pulu olanda hamını axtarırlar axı. İndi o da narahatdır ki, heç kim ona yazmasın, bu mənimdir. Mən belə bir açıqlama verdim ki, ərin yoxdur, ay arvad. Başqalarından ərvin davasını edirsən də. Yəni bu ər olmayandan sonra bu başqasının həyat yoldaşı ola-ola sən niyə görə onu özəlləşdirmək istəyirsən? Yenə də deyirəm, bir 10-12 nəfər mənə telefon açdı. Və hamı da şübhələnir. Hamı özündən şübhələnir. Çünki Azərbaycanda baxmısınız da, bir çoxları 3 evladı var, ataları başqa-başqadır. Nə bilim, həyat yoldaşları var, deyir həyat yoldaşımdır. Məlum olur ki, həyat yoldaşının başqa yerdə həyat yoldaşı var, övladları var, qaynanası var, qaynatası var, hələ qudası da var. Bunlar, bu müğənnilər niyə bu qədər özlərindən şübhələnirlər bilmirəm. Və bu Arzu Bərdəli mənə telefon açdı. Çox belə hirsli ki, Sara xanım, hamı mənə deyir ki, Sara Səfra belə bir açıqlama verib. Mən demişəm o sözü ki, mənim həyat yoldaşımı narahat etməyin, mesaj yazmayın. Məhz mən dediyimə görə siz mənə bunu işarə edirsiniz, işarə vurursunuz. Arzu Bərdəli, mən sizə telefonda cavab verdim. İndi də deyirəm. Sizdən başqa mənə 11 nəfər telefon açıb, hər birisi deyib ki, mənə demisiniz. Siz özünüz bilirsiniz ki, Azərbaycanda maşallah, maşallah, kişilərimizin xamrı o qədər belə sıyıqdır ki, suyu çoxdur ki, belə kimi görürlər, burada sevdiyi qadın var, ondan xoşu gəlir, bunu qoyur burada, gedir onun yanına. Bu kişilərə belədir, bu kişilərə çox inanmayın qadınlar. Bəzi kişilər, indi kişilər də deyəcək ki, mən səni məhkəməyə verəcəm. Və Arzu Bərdəli dedi ki, ha, orada hamı mənim adımı yazır, əzizim Arzu Bərdəli. Və orada yorum yazanlar ki, bu Arzu Bərdəlidir. Mən Arzu Bərdəliyə deməmişəm bunu. Axı siz özünüz şou biznesdə özünüz görürsünüz ki, hansı hadisələr baş verir. Yenə də deyirəm, Arzu Bərdəli. Yenə də deyirəm, Arzu Bərdəli, mənə səndən başqa 12, 13 nəfər telefon açıb müğənni qadınlar. Bildiniz, o dedi mənə deyir Sara xanım, bu deyir mənə dedi, mən bilirəm kimə demişəm. Bir də Arzu, mən xahiş edirəm jurnalistləri belə hədələmək lazım deyil. Sən mənə deyirsən ki, mən lazım gələr səni badvala saldıraram. Badvala. Yəni padval demək istəyirsən, badval deyirsən. Jurnalistlərlə belə danışma. Mən ümumiyyətlə bəzi müğənnilərə deyirəm, çaşmıyor. Çaşanlar aşır. Sən kimi badvala saldırmısan, özün bilərsən. Mən, yenə də deyirəm, çaşmayın. Jurnalistlərlə danışanda çaşmayın. Bir də mənim yaşımı heç kim gündəmə gətirməsin. Yaşlı arvadam, onunla işim yoxdur. Mən jurnalistəm. Mən peşəmlə danışıram sizlə, arvadlığımla danışmıram. Peşəniz var, qoyun ortaya. Necə mən peşəmi qoymuşam ortaya, siz də öz peşənizi qoyun, müzakirə edin. Yaxşı, Arzu Bərdəli. İndi sən badvala kimi saldırmısan, özün bilərsən. Yenə də deyirəm, bəzi müğənnilər çaşmayın. Qətiyyən çaşmayın. Badval söhbətində ortaya gətirməyin. Heç kimi badvala saldıra bilməzsiniz. Eyibdir sizə.